Hazırda Azərbaycanın bərpa olunan enerji mənbələri üzrə potensialı 27 min megavat həcmində qiymətləndirilir. Külək enerjisi potensialı 3 min megavat, günəş enerjisi potensialı 23 min megavat, bioenerji potensialı 380 megavat, dağ çayları üzrə potensialı isə 520 megavat həcmindədir. Ölkənin müxtəlif ərazilərində ümumi gücü 66 megavat təşkil edən külək, 40 megavat olan günəş, 38 megavat bioenerji elektrik stansiyaları həmçinin 32 megavat gücündə kiçik su elektrik stansiyaları istismar olunur. 2020-ci ildə Respublikada ümumi elektrik enerjisi istehsalı 25,8 milyard kilovat saat olub ki, bunun da 1,3 milyard kilovat saati böyük su elektrik stansiyalarda daxil olmaqla bərpa olunan enerji mənbələrinin payına düşüb. COVID-19 pandemiyasının mənfi təsirlərinə baxmayaraq, 2020-ci ildə bərpa olunan enerji mənbələrindən istifadə genişlənib və növbəti illərdə də bu genişlənmənin davam edəcəyi düşünülür. Bərpa olunan enerjiyə keçidi Prezident prioritet vəzifə olaraq irəli sürüb və 2030-cu ilədək elektrik enerjisinin qoyuluş gücündə bu enerjinin payının 30%-ə çatdırılması hədəf kimi qarşıya qoyulub. Hazırda isə bu pay 17%-ə bərabərdir. Bu sahədə ilk normativ sənəd kimi elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə haqqında qanun layihəsi 31 may 2021-ci il tarixində qəbul edilib. Qanunda sözgedən sahənin inkişafına özəl o cümlədən xarici investisiyaların cəlbi və bərpa olunan enerji hərraclarının təşkili nəzərdə tutulur. Biz bugün quruda bilirsiniz ki, Aqva Power şirkəti ilə Səudiyyə Ərəbistanının artıq 240 megavatlıq külək enerji stansiyasının qurulması üzrə işlər çox sürətlə gedir. Yaxında bir növrəsi qoyulacaq bunun. Biz oradakı qiyməti dünyada ən aşağı olan qiymətlərdən biri olaraq almağı bacardıq və Azərbaycanda var olan bilirsiniz ki, dövlətin tarifinə görə külək enerjisinin qiyməti 5,5 qəpikdir və biz o qiyməti ala bildik. Yəni dünyada da bu 2,7 sent ətrafında bir rəqəmdir. Xırda bir araşdırma göstərək ki, bu dünyada əldə edilən ən aşağı qiymətlərdən biridir. Bununla yanaşı Birləşmiş Ərəb Əmirliyinin Mastar şirkəti ilə qoyuluş gücü 230 megavat olan günəş elektrik stansiyasının tikilməsi ilə bağlı pilot layihənin həyata keçirilməsinə başlanılıb. Bu 470 megavatlıq stansiyaların təxminən 500 milyon Birləşmiş Ştatlar dolları məbləğində tam xarici investisiya hesabına tikilməsi planlaşdırılır. Eyni zamanda Asiya İnkişaf Bankının dəstəyi ilə üzən günəş panellərinin inkişafına dair biliklərin mübadiləsi və texniki yardım dəstəyi layihəsi həyata keçirilməkdədir. Bu layihə çərçivəsində Azərbaycanda ilk dəfə Böyükşor gölü üzərində 100 kilovat gücündə pilot üzən fotovoltaik sistemin quraşdırılması nəzərdə tutulur. İşğaldan azad olunmuş ərazilərdə aparılan quruculuq işlərində də məhz yaşıl enerji layihələrinə üstünlük verilir. Həmin ərazilərdə 4000 megavatdan artıq günəş, 500 megavata dək külək enerjisi potensialı mövcuddur. Prezidentin müvafiq sərəncamı ilə Qarabağın yaşıl enerji zonası konsepsiyası və baş planının hazırlanması prosesinə başlanılıb. Bu prosesə biz Yaponiyanın məşhur TEPSCO şirkətini cəlb eləmişik. Artıq nümayəndələr Bakıdadır və işçi qruplar formalaşdırılıb o çərçivədə real işə başlanılıb. Burada simvolizm də çox əhəmiyyətlidir. Bilirsiniz, Qarabağda xüsusən Ağdam üçün Qafqazın Hiroşiması ifadəsi məşhurdur. Onun üçün Yaponlar üçün də burada bir mənəvi bir bağ məsələsi var. Bu da bizim üçün əhəmiyyətlidir. Həm öz-özlüyündə, həm empatiya məsələsi də, həm də bütün dünyaya bizim bir mənada qarşılaşdığımız vəhşiliyi və faşizmi dünyanın tanıdığı bir konseptlə yaymaq çox əhəmiyyətlidir. O mənada simvolizm də əhəmiyyətlidir. Eyni zamanda Qarabağ Azərbaycanda yerli su ehtiyatlarının formalaşdığı əsas rayonlardan biridir. Azərbaycanın yerli su ehtiyatlarının 25%-i bu ərazidə formalaşır. Regionun Tərtər çay həkəri kimi əsas və digər kiçik çayları kifayət qədər əhəmiyyətli enerji potensialına malikdir. 2-2,5 il ərzində Araz çayı üzərində qoyuluş gücü 200 megavat olan Xudafərin və 80 megavat gücündə Qız Qalası su elektrik stansiyaları tikilib istifadəyə veriləcək.